Salam dəyərli izləyicilər, zəhmət olmasa videonu bəyənib kanala abunə olun. Rəylərdə Xankəndi Azərbaycandır yazın. Bugün Türkiyədə danışıqların yekunlarına dair mətbuat konfransı zamanı Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Ukraynalı jurnalistin sualına sərt reaksiya verib. Konkret Az Xarici Kivi istinadən xəbər verir ki, konfransın başa çatması elan edildikdən sonra Ukraynanın İctimai Televiziyasının jurnalisti sual vermək istədiyini deyib. Jurnalistin bu istəyinə Lavrovun cavabı əlbəttə ki, verə bilərsiniz, biz Ukraynada deyilik, biz azad bir ölkədəyik, Türkiyədəyik olub. Daha sonra jurnalist Rusiya Xarici İşlər Nazirliyi rəhbərini Ukraynadan oğurlanmış taxıldan başqa daha nə satmağı bacarmışsının sualını ünvanlayıb. Bu sual Lavrovu özündən çıxarıb. Başınız hər zaman nəyisə oğurlamaqla bağlı qarışır və düşünürsən ki, hanı bu nedir? Biz açıq elan edilmiş məqsədlərin həyata keçirilməsi ilə məşğulub. Ukraynanın şərqini neonasist rejiminin təzyiqindən təmizləmək deyə cavab verib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.